Adım Tamerlandır, amma belə hamı Teko deyir. Brey. Obsessiv kompulsiv şəxsiyyət pozğunluğu. Buyurun davam edin. Neçə yaşınız var, harda işləyirsiniz? Zəhmət olmasa bu barədə ətraflı məlumat verərsiniz də. 25 yaşım var brat, Brat dostlar. yox, həkim və yaxud bəy deyə müraciət edə bilərsiniz. Buyurun. Həkim brat, dostlarım belə pıçmasını nəzətin oğlanlardır brat. Nenkodur, tempodur, rekodur, ekodur, brat, şestoydur. Belə pıçmasın brat, bizim ətrafımızda yaxşı uşaqlar çoxdur. İşdə ki brat, həm belə söhbətlər temalar zətlər orada 5-dən 3-dən şaqqalıyırıq da brat. Sizin davranışlarınızda diqqət çəkmək istəyi hiss olunur. Sosial adaptasiya prosesinizdə disfunksional nüanslar mövcuddur. Bunun üçün mən sizə bir-iki sual verməliyəm. Misal üçün, siz hansı rəngi sevirsiniz? Rəng deyəndə ki brat, bir dənə seriozlu rəng var, o da qaradır da brat. Bəs məqsədiniz? Pisləri vurmaq. Müşahidə etdiyim davranışlar göstərir ki, siz məsuliyyətdən yayınmağa meyillisiniz. Bunun üçün həyatınıza struktur və plan əlavə etməlisiniz. Və bunun üçün də biraz pozitivliyə köklənirsiniz və hər şeyi unudursunuz. Aha, sanki təbiətin qoynundasınız. Elə təsəvvür eləyin ki, quşların səsi, onların cəhcəhi, gözəl musiqi harmoniyası. Bunu təsəvvür etməyə çalışın. Beyninizdən bütün neqativləri atırsınız. Bəli. Qeyd etdiyim kimi siz hipotenussuz. Hipeton sən var yoxundur.